Aydın bizə desin. Abzaslar hardan öndələnir? Sətirlər hardan öndələnir? Səhifələr hardan öndələnir? Abzaslar paragrafda, homin paragrafında, səhifələr page-nambırda, bir də sətirlər. Hə, bir də sətirlərdəki line-nambırda, o page-lərdə digərisi insan. Doğrudur. Mədənə 24 rəqəmi 4-də hardadır, 25 hardadır? 24 rəqəmi Maksimum recent neçə ola bilər? 50. Yaxşı, sən yenə bizə cavab ver. Açılanda şrift neçə ilə açılır? 11. 11, kalibri etmiyorsun. Midyas minimum maksimum? 10-500. Necad bizə desin, superscript ansəmirdir, subscript ansəmirdir. Subscript aşağı yazılır. Super kuvvet, sabit. Klavyatör olan da isteyebilirsen? Control beraberliği ve control kuvvet. Control beraber kuvvet yoksa index? Control beraber sabit. Düşün sabit. Control shift plus da super sabit. Aslında biraz Firefox'a bir equation demiştik. Onun klavyatörü neydi? Şimdi kontrol beraber sapsit alt beraber. Alt beraber de nedir? Egoizm. Riyazi üst turlarla bahsediyor. Bilgeriz bize cevap versin. Kontrol ulduz sahte görselmeyen simbolları aktif diğer kiregen. Bilgeriz sen bize denen. Metni merkeze getirmek için ne bakar? Kontrol C. Kontrol J neyini? Her çerpe düzlendirilir. Kenan bize desin. Kenan, Brick sende hardadır, Page Brick sende hardadır. Page Brick insertledi. Page Brick insertledi. Page Brick. Page Brick. Page Brick düzdür. Yusuf, screenshot hansı laptopdadır dəyişdirir? Windows-də Inspiration deməli, mətnin arxa fonunun elə bir screen eləyib atmamız lazımdır. Arxa pəncərələrə əlavə etmək. Bəs yaxşı, screenshotla sənədə məlumat əlavə etsək hansı laptop yaranar? Design bir də var. Screenshotla sənədə məlumat əlavə etsək, bəli, doğrudur, format. Çünki şəkil əlavə edəndə fotoda nə yaranır? Format. Yaxşı, Rüfət bizə desin. Rüfət, gördün, görmüş rejimləri say. Full screen. Sonra cümlə çevirə bilərsən. Web layout. Draft. Outline. Print layout. Şunlar öz sualına cavab versin. Hansı hərfin abzasının birinci hərfini böyük bir neçə sətirdən yazılır? Drop. Drop. Hansı laptopun adı bəlir? İnsan. Yaxşı. Asya.